Salam değerli yoldaşlar, hər birinizi xoş gördük. Bu videomda sizə deməli, qısa bir video paylaşacağım. Ümumi bir sual da bağlıdır. Deməli, sualımız morfoloji təhlilə aiddir. Bilirsiniz ki, morfoloji təhlil, yəni morfolojiyanı təhlil etmək deməkdir. Yəni, hər hansı bir nitq hissəsini təhlil edirsiniz. Elə bil ki, nitq hissəsi haqqında ümumi məlumatınızı təkrar edirsiniz. Deməli deyir, ordu dövlətin dayağıdır. Səhvi soruşur, yanlışı soruşur. Bax, imtihanda belə şeylərə fikir verin. Doğru, yanlış. Bunlar bizə vacibdir. Deməli, deyir ki, cümlədəki sözlərin morfoloji xüsusiyyətlə yanlış fikir. Ümumi qrammatik mənaları eynidir. Yəni, ordu, dövlətin bir də dayağıdır. Ordu da isimdir. Qrammatik mənası dedikdə, yəni qrammatik mənası dedikdə biz nitq hissələrini isimdimi, sifətdimi, saydımı, qrammatika nitq hissəsidir. Yəni, hansı nitq hissəsidir? Ordu isimdir, dövlət isimdir, dayaq da isimdir. Deməli, birinci bizim fikrimiz doğrudur. Yəni, biz buna plus qoyuruq. Sonra cəm şəkilçisi qəbul etmədiyi üçün heç bir çoxluğu, heç biri çoxluğu bildirmir. Lakin uşaqlar burada düz deyir. Cəm şəkilçisi qəbul etmir. Yəni cəm şəkilçisi bilirsiniz ki, lar lərdir. Amma burada ordu sözü var ki, ordu sözü topluluq bildirir. Yəni burada çoxluq bildirmir. Artıq bu yanlışdır. Əslində çoxluq bildirir. Çünki ordu sözü var. İç və son sözlər ismin eyni halındadır. Ordu dövlətin dayağıdır. Deməli, ordu sözü heç bir şəkilçi qəbul etmir. Bu olur adlı hal. Biz deyə bilmərik ki, yəni bu hər hansı bir haldadır. Çünki belə deyək də, yəni ordunun şəkilçi olmayanda qeyri-müəyyəni hala deyə bilərik. Düzdür, amma şəkilçi artırın, ordunun dövlətin dayağıdır deyə bilmirsiniz. Dövlətin yəli haldadır, düzdür. Dayağıdır da ki, adlı haldadır. Çünki, bax, siz dayağıdır. Dayaq sözün kökü, ı mənsubiyyətdir xəbərlik. Təkrar edirəm, burada ı mənsubiyyətdir. Hardan bildim mənsubiyyətdir? Axı, biz deyirik, ı həm mənsubiyyət olur, həm də təsirli hal olur. Amma, hardan bildim, yəli varsa, avtomatik yanındakı şəkilçi mənsubiyyət olmalıdır. Deməli, bizə deyir ki, sonuncu və birinci, yəni deyirdi ki, İlk və son isimlər eyni haldadır, bəli. Gördünüz ki, ikisi də adlı haldadır. Hal şəkilçisi söz həm də xəbərlik şəkilçisi qəbul edib. Hə, hal şəkilçili söz həm də xəbərlik şəkilçisi qəbul edib. Hal şəkilçili söz yəli haldır, yəni burada dövlətin sözüdür. Təkə. Baxın, bu belədir də. İndi sonra bizdən soruşur ki, hal şəkilçili söz xəbərlik şəkilçisi qəbul edib. Hal şəkilçili söz də hansıdır? Dövlətindir də, düzdür, yəli hal şəkilçisidir. Amma xəbərlik şəkilçisi qəbul etməyib. Xəbərlik şəkilçisi burada dır qəbul edib, bu da şəkilçisizdir. Yəni, hal şəkilçisi yoxdur, adlı halın şəkilçisi yoxdur. Sonra, üçüncü sözün aid olduğu hal, üçüncü sözün aid olduğu hal, yəni üçüncü söz hansıdır? Dayağıdır, düzdür. Deyir ki, hal şəkilçili və şəkilçisiz olmaqla iki formaya bölünür. Yox, dayağıdır, bax yazırıq, dayağıdır. Dayaq sözün kökü ı mənsubiyyətdir xəbərlik. Burada ı mənsubiyyətdir. Yəni bu ümumiyyətlə şəkilçisiz olur. Çünki bu söz dayağıdır sözü hansı haldadır uşaqlar? Adlı haldadır. Adlı halın zaten şəkilçisi olmur. Deməli, bizdən yanlışları soruşurduq. Yanlış fikirlərimiz oldu. 2, 4, 5. Yəni, cavabımız oldu C variantı.